Sport İdman Agentliyi İdman Şöbəsinin redaktoru Elşən Məmmədovdur. Elşən qardaş, hoş gördük. Hər vaxtın xeyir. Demək olar ki, gərgin mövsüm alındı. Yəni, əvvəlki son illərdə alışdığımız mövsümlərə nəzərən daha çox rəqabət oldu. Və sonda, yəni əslində Neftçi demək olmaz ki, mövsümə yaxşı başlamışdı. İndi bu müəyyən səbəblərlə əlaqələndirmək olar. Amma mövsümün gedişində müəyyən baş məşçi dəyişikliyi oldu komandada və ikinci dövrdən başlayır, daha doğrusu mövsümün ikinci yarısından başlayaraq heyətə bir neçə futbolçunun da cəlb edilməsi ilə Neftçi gücləndi, daha gücləndi və artıq çempionluğa iddialı komandaya çevrildi. Qarabağ bu illəri biraz fərqli şərtlər altında çıxış etməli oldu. Təbii ki, bu da onun komandanın çıxışına təsirsiz ötüşmədi. Ruhun formalaşması. Bax, o çatışmayan tərəflərdən biridir. Samir müəllim gələndən etibarən bu mətbuat konferanslarında deyirdi. Çatmır Neftçidə bu ruh, çempionluq ruhu. Təbii ki, yəni, əsasən biz əvvəllər də Neftçinin çempionluqlarında görmüşük. Yəni, məhz bu amilin sayəsində Neftçi çempionluq uğrunda gərgin mübarizəyə girib və sonda qələbə qazanıb. Bu, Samir Abbasovun hamımız xatırır, istə futbolçu kimi, istə baş məşqçi kimi necə xarakteri malik olduğunu bilirik. O, məhz onun gəlişindən sonra demək olar ki, o komanda artıq o çempionluq belə ruhu gəldi komanda. Diqqət eləsə, elə də komandada çempion adını qazanan futbolçu yox idi. Tək-tük, parmaqla sayılacaq. Bir neçə futbolçu var idi, indi onlar da indi ayrı-ayrı yerlərdə. Ayrı-ayrı yerlərdə, elə də səviyyəli çempionat olmayan yerlərdə. Ora yazılar və səlam. Bizə maraqlıdır, Eşən. Qarabağ kollektivində Qurban Qurbanov da daxil olmaqla futbolçular kimin seçiblər? Varmı o siyahı? Əlbəttə var. Maraqlıdır. Şəxsən bizim özümüzdə də maraqlıdır. Yəni, mövsümün oyuncusu kim seçilib Qarabağ cəhəsində? Qarabağdan Qurban Qurbanov Namiq Ələsgərova səs verib. Dünən biz açıqlamışdıq. Samir müəllim Abdullah Zubirəyə səs verib. Biri-birini futbolçularla, qarşı tərəfin futbolçularla. Mən sənə səsim, sən də mənə səsim. Sonra Sumqayıtdan Ayxan Abbasov Mahir Əmrəliyə səs verib. Zirədən Rəşad Sadıqovda Namiq Ələsgərova səs verib. Sonra Namiq Ələsgərova bir səsi Kəşlədən Sənan Qurbanov verib. Abdullah Zubirə Samir Abbasovuna yanaşı Ramin Quliyev səs verib sabahdan. Sonra Qəbələnin baş məhcisi Elmar Baxşıyevinə, Səbailin baş məhcisi Aftandı Laciyev, Emin Mahmudovu seçib. 3-2-2, belə deyək. 3 Namiq, 2 Emin, 2 Zubir. Bəli, bir də Mahir Əmrəliyə səs veriblər. Mənim üçün düzü Mahir Əmrəlinin bu qədər az səs alması biraz maraqlı gəldi. Yəni, niyə bu qədər az oldu onun səsi? Düzü, yəni, mən dəqiq deyə bilmişəm, yavaş. Amma Eşən, sevindirici məqam odur ki, nəhayət uzun fasilədən sonra Azərbaycan çempionatında bombardilər yarışında yerli futbolçularımızı gördük. Bakı Futbol Akademiyasının yetirmələri, Namiq Ələsgərov və Mahir Əmrəli at oynatdılar sözün həqiqə mənasında. 19 qol, 18 qol. Bəli, yəni Mahir Əmrəli cəmi 3 səs alıb. Yəni bu, biraz bizdə xarici getməyə hazırlaşan futbolçu üçün. Yəni, biraz aşağı oldu. Yəqin ki, bu da ola bilər o Qarabağdan Zubirə səs verilməsi bağlıdır. Yəni, Zubir, bilirsiniz, ötən mövsümdən yaxşı futbolçusu oldu. Bax, buradan sonra Emin Mahmudov 2 il əvvəl ən yaxşı futbolçu seçilmişdi və ilk qalibimiz də Cavid İmamverdiyev olmuşdu, Nəfsin getirməsi. Yəni, bu artıq 4-cü səs verməkdir, 4-cü sorğu idi. İndi qalır mükafatlandırma mərasimi. Mükafat nədən ibarət olacaq? Mükafatlandırma kubokdur, yəni plaket deyək də. Transfer siyasında Samir Abbasovun israrla istədiyi bir futbolçu var, Mezakolli. Sezar Mezakolli keçilənin uğurlarında və kubok qazanmasında böyük pay sahib olan futbolçu. Bu transfer gerçəkləşsə, nə dərəcədə xeyir ola bilər, xeyir verə bilər Neftçiyə? Necə düşünürsən? Hansı transfer verdiniz, hansı? Kimi hansı futbolçu? Yəni, niyə qədər bilirsiniz, Neftçiyə bir çox futbolçu cəlb olunub. Hazırda öz üstün hansı futbolçunun söhbət gedir? Hansının? Sezar Mezakolli. Sezar Mezakolli deyir, belə bir onun artıq açıqlaması var. Keçlənin prezidentinin də bu barədə açıqlaması var. Zarıxın olunur, bəli. Valla, düzü açıqlamalara baxanda mənə elə gəldi ki, biraz real söhbət oxşamır. Çünki keçlənin demək olar ki, dayağı, necə deyərlər, o
onurğa sütunu Sezar Mezekoğlu'da. O futbolcu olmadığı müddətdə, yəni siz keçilənin oyunlarına fikir vermişsiniz. Və Avrokuboklara vəsqə qazanıb. Bəli, bəli. Və yəni faktiki komandanı öz arxasınca aparan futbolçudur. Bilirsiniz, hər bir komandada belə futbolçular olur və yəni, lider komandada, lider futbolçulara ehtiyac var. Məsələn, Qarabağın bu mövsüm çempion ola bilməməsinin bir səbəbi də, mən deyərim ki, Ozob üçün zədələnməsi oldu mövsümün sonuna yaxın. Və keçdə də belə bir hal baş vermədi. Əksinə Mezekoğlu ged-gedə özünü yaxşı göstərməyə başladı. Və bilir, 2 il qabaqdır, 2-3 il qabaq səhvənimizsə, yəni Qəbələni bilirsiniz, Qəbələdən Kubokun finalında da məğlub elədikləri vaxtı. Yəni Mezekoğlu böyük bir rol oynamışdı təbii, komandada. Təbii. Yəni o futbolçunun biraz Neftçiyə keçməsi doğrudan da... Yəni elə də inandırıcı görünmür. Yəni, belə bir açıqlama var. Mezekoğlu Neftçiyə keçəcəkmi açıqlama? Baxa görə nədən ibarətdir? Kim verib bu açıqlamanı? Aha, hələ ki komandada qalıb-qalmayacaqla bağlı hələlik qərar verməyib. Qolaz xəbər verir ki, Paraqvali yarı müdafiəçi ölkəsinin mətbuatının açıqlamasında klubun müşahidə şurasının sədri Zaur Axundovun ondan keçilədə qalmasını xahiş etdiyini bildirib. Zaur müəllimlə bu barədə görüşümüz oldu. Onunla münasibətim çox yaxşıdır. Ata oğul kimiyik, məndən keçilədə qalmağımı istədi. Mən isə indi qazanılan kubokun dadını çıxarmaq istədiyimi bildirdim. Gələcəklə bağlı qərarımı daha sonra sakit şəkildə verəcəm. Mezekoğlu'nu Neftçi transfer etmək istəyir. Və sən də inanmırsan ki, bu keçid baş tutar, ələ xüsusda indiki vəziyyətdə və Avrokuboklar ərəfəsində. Vallahi inanmıram deyəndə ki, digər tərəfdən ola bilər hər şey. Digər tərəfdən Neftçi niyə Mezekoğlu'nu transfer eləməlidir ki? Deyim, Mezekoğlu'dan da yaxşı, güclü futbolçular yoxdur mu? Yəni, biz əgər Neftçinin Çempionlar Liqasında daha irəli gelmesini istəyiriksə, biz ondan daha güclü, daha güclü futbolçular transfer eləməsini gözləməliyik. Yəni, o keçdi, təbii ki, yaxşı futbolçudur, amma bir müəyyən bir vaxta qədər hansısa bir, necə deyərlər, bir müəyyən plankası var da, ondan yuxarı qalxa biləcək futbolçu deyil o. Yəni, ondansa daha, məsələn, Neftçini biz görürük ki, gələcəyə hesablanmış transferləri oldu, məsələn, yayda. Gənc futbolçulardır, aldıqları transferlər, gənc futbolçu. Yəni, onların üstündə işləyib, hansı səviyyəyə çatdı, məsələn, futbolçular. Siz o, Mezekoğlu, mənim fikrimcə, milliləşdirmə vaxtı çatıb artıq. Bəlkə də pasport məsələsi artıq həll olunub. Yəni, onun cəlb olunması həm də biraz yerli futbolçu statusu ilə oynayacağın üçün də yəni əhəmiyyət daşıyır Neftçi üçün. Yəni ola bilər o mənada biraz israrlıdır Neftçi onun transferində. Amma yəni o daha çox daxili yarışlara hesablanmış transfer ola bilər. Xarici yarışlar üçün, beynəlxalq yarışlar üçün, Avrokuboklar üçün o elə də mən gözləmirəm ki, o belə bir partlayış eləyə biləcək futbolçudur Mezekoğlu. Mən məsələn Neftçidən daha güclü transferlər gözləyirəm. İndiyə qədər yəni müəyyən məsələlər olurdu ki, Vobay, yəni, Canales, Flavinho'nun, Ramos'un oynadığı dönəmdəki futbolçuları düşünürsünüz. Yəni bu bir ara nəyə görə olmadı? İndi məsələn təlim məşq bazası dikildi, yəni müəyyən başqa layihələr oldu. Məsələn Emil Mpenze ilə bağlı kredit məsələsi oldu. Hətta Zaur Qəhrmanov da bizimlə həmsöhbət zamanı bildirdi ki, Neftçi elə bir klubdur ki, əsas gəlirin təxminən 50% A komandasına yönəldilir. Yəni bu, bəli, çox nadir hallarda gördüyümüz bir şeydir.